Salam əziz izləyicilərim, kanalımda xoş gördük. Bugün sizinlə Qarabağ kətəsi hazırlayacağım. Qarabağ kətəsi üçün əvvəlcə ilıq şəkildə 1 stəkan süd götürürük. 4 xörək qaşığı şəkər tozu, 1 xörək qaşığı quru maya əlavə edirik, qarışdırırıq və mayanın gəlməsini gözləyirik. Mayamız gəldikdən sonra 3 yumurta götürürük. Yumurtanın bir sarısını ayırırıq üzəri üçün. 2 yumurta bütöv şəkildə və bir də ağını əlavə edirik. Çay qaşığının ucunda duz, 1 vanil, 100 qram əridilmiş yağ əlavə edirik və yaxşıca qarışdırırıq. Yağ da burada ilıq şəkildə olmalıdır. Bizə 5 stəkan un lazım olacaq. Əvvəlcə 1 stəkanı əlavə edib qarışdırırıq. Ola bilər ki, yumurtanın böyüklüyündən asılı olaraq unumuz az və ya çox dərəcədə dəyişsin. 2-ci stəkanı əlavə edirik. 3-cü stəkanı əlavə edirik. Dördüncü stəkanı da əlavə edirik. Hələ ki, xəmirimiz çox qatı deyil. Beşinci stəkanı da əlavə edib xəmiri yoğururuq. Bir xörək qaşığı duru yağ da əlavə edirik və xəmirimizi yoğurmağa davam edirik. Xəmiri yarım saat dinlənməyə buraxırıq. Dinlənənə qədər biz içliyimizi hazırlayaq. 1 stəkan şəkər tozu götürürük və üzərinə 100 qram əridilmiş soyuq şəkildə kərə yağı əlavə edirik. Bir stəkan un və bir vanilin əlavə edib içliyi umad şəklinə gətiririk. Əgər umad ələ yapışmırsa, demək ki, hazırdır. Xəmirimiz gəldi. Xəmirimizdən 10 kündə çıxdı. İndi kündələrimizi yayıb içliyi dolduracağıq. Bu qalınlığında yayırıq. 0,5 cm qalınlığında yayırıq və 1 xörək qaşığı içlikdən əlavə edib pükürük. İçliyi doldurduqdan sonra üzərini dəsmalla örtürük və 15 dəqiqə gözlədirik. 15 dəqiqədən sonra kətələrin üzərinə yumurta çəkəcəyik. Yumurta sarısı da 1 çay qaşığı süd və 1 qədər sarı kök əlavə edib qarışdırırıq.
İndi isə 190 dərəcə sobada əvvəlcədən qızdırmışıq və yarım saat ərzində bişməyə qoyuruq alt üst rejimində. Əziz izləyicilərimiz, artıq kətələrimiz hazırdır. Siz də pişirib afiyetlə yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.